Pərdə qalxdıqca aylarla davam edən hazırlıq başa çatır. Yeni bir hekayə canlanır. 2500 il əvvəl antik Yunanistanda yaranan teatr, oradan Romaya və daha sonra dünyanın hər bir nöqtəsinə yayılmışdı. Yunan dilindən tərcümədə teatr, tamaşa yeri və tamaşa deməkdir. Ötən verilişimizdə qeyd etdiyimiz kimi teatr cəmiyyətin həyatına birbaşa təsir etməkdədir. Belə ki, bu sənət növü demokratiyanın inkişafına təkan vermişdi. Buna görə də hər kəs ciddi sənət nümunəsi olan teatrı digər sənət növlərindən fərqləndirməyi bacarmalıdır. Əlbəttə ki, bu qədər vacib sənətin məxsusi bir günü də olmalıydı. 60 il əvvəl Beynəlxalq Teatr İnstitutu bu günü Ümumdünya Teatr Günü elan etdi. Bu institutun mərkəzləri, əməkdaşlıq üzvləri, teatr mütəxəssisləri, təşkilatları, bu sahə ilə bağlı olan təhsil ocaqları və bütün teatr sevərlər həmin günü qeyd edirlər. Hər il məşhur teatr xadimlərindən bir nəfər teatr və onun gələcəyi barədə fikirlərini bölüşür. Bu mesaj 50-dən çox dilə tərcümə olunur, minlərlə tamaşaçı tərəfindən oxunur və yüzlərlə qəzetdə çap olunur. Bu bayramın tarixi həm də Parisdə Xalqlar Teatrı mövsümünün açılışına uyğun gəlir. Tədbirlərin çoxu Beynəlxalq Teatr İnstitutuna aid məkanlarda keçirilir. Lakin bu o demək deyil ki, siz onlara qoşula bilməzsiniz. İştirak etmək istəyən şəxs öz ölkəsində yerləşən mərkəz və ya əməkdaşlıq üzvü ilə əlaqə saxlaya bilər. Beləliklə də lazımi şəxslərə yönləndiriləcək, tədbirdə iştirak ilə təmin edilə biləcəksiniz. Həmçinin World Theatre Day hashtag ilə onların seçdiyi natiqin mesajını oxuya, eşidə və onu sosial mediada yaya bilərsiniz. Bu yolda töhfənizin olması üçün yerli teatrlara baş çəkin, tamaşalara bilet alaraq teatrlara dəstək olun. Yaxınlarınızı da bu işə qoşulmağa təşviq edin və bunu qrup fəaliyyətinə çevirin. Bugün teatr sənətinin dəyərini və əhəmiyyətini bilənlər üçün bir bayramdır. Onun dəyərini hələ dərk etməyənlər üçün isə həyəcan siqnalıdır. Beynəlxalq Teatr Günü öyrətməyə, dəyişməyə davam edən teatr sənətinin əhəmiyyətini xatırladır. Sehirli aləm olan teatrı yaşatmaq hər bir sənətsevərin mənəvi borcudur.